Geyinib baxmadan ala bilərsinizmi? Geyinib baxmadan almaq mümkün deyil. Mütləq ki, geyinəsən. Geyinmə soyunma otağı bağlıdır və siz də paltar almazsınız. Nə edəcək? Almayız. İnsan bir şey denəmədən, ona bir şey misal üçün özünə geyinib, yaraşdırmadan onu necə ala bilər? Mən məsələn 34 rəzmə şalvar geyinirəmsə, yəni ki, onu geyinib baxmalıyam. Yəni ki, bu mənim götürdüm bir şalvar, ona evdə yəni ki, geyinib baxası deyiləm ki. Qoyulan tələbdən alıcılar kimi satıcılar da narazıdır. Onlar deyir ki, onsuz da bu aralar müştərilər azdır. Qadağaların tətbiqi ilə mağazaların qapısını açan olmayacaq. Müştəri gəlir, baxır, bir mal seçmək istəyir. Onu müştəri əlbəttə ki, yoxlamalıdır. Yoxlamadan, onu geyinmədən almaq düzgün bir qərar deyil. Demək olar ki, aldı sayı yox da azdır. Bundan sonra da özü əhli olacaq. Bir dənə olur ki, heç alsın geyir, heç almır geyir. Almır çıxır geyir müştəriyə nə deyə bilər ki? Hələ deyəsən ki, geyinmək ilə, baxmaq ilə o biraz müştəri satıcı arasında biraz münasibət pozulacaq onda. Qaydalar tək geyim mağazalarına şamil olunmayıb. Kosmetika mağazalarında nümunə üçün ayrılan vasitələrin də istifadəsi qadağandır. Zərgərlik mağazaları, lombard, mobil cihazların, ehtiyat hissələrinin və aksesuarlarının satışı, təmiri ilə məşğul olan yerlərdə isə müştəri əşyaya toxunmazdan əvvəl və sonra əllər mütləq dezinfeksiya edilməlidir.